startapçı Şəmistan Əlizadə buradadır. Şəmistan bəy, xoş gəldi, sabahınız xeyir. Xoş gəldiniz. Xoş gördük, sabahınız xeyir deyirik. Biz istəyərdik elə bu proqram haqqında danışasınız. Nə proqramdır, necə oldu ki yarandı, kimdir bu proqramın sırf olaraq yaradıcısı, bildiyimiz qədər sizsiniz. Belə deyim, ideya olaraq əslində 2020-ci ildə düşündüyümüz bir resursuydu. Yəni, fikir oradan gəldi. Pandemiya dönəmində biz davamlı düşünürdük ki, bu texnoloji avadanlıqları biz övladlarımızdan uzaqlaşdırmağa çalışırıq. Bu da təbii ki, biz nə qədər desək ki, kitab önəmlidir, telefon zərərlidir, amma bu şagird üçün heç də maraqlı olmur. Yəni, biz bundan qaçına bilmərik və yolumuz da davamlı texnologiya inkişaf elədiyinə görə bizim eləyə biləcəyimiz tək bir məsələ var, o da onu uşaqlar üçün necə faydalı hala gətirə bilərik. O haqda, o vaxtdan bəri düşünürdük, təbii ki, o dönəmdə başqa bir layihələr elədik. O vaxt üçün çox önəmli olan layihələrimizdən biri var idi. Ondan sonra bu ilin, daha doğrusu ötən ilin sentyabr ayında biz fikirləşdik ki, artıq bu resursu hazırlaya bilərik və başlada bilərik. Bir dostumuz var, Ramil Mirzəyev, ondan bərabər şəkildə fikir mübadiləsi də aparanda, çalışanda da bərabər çalışırıq və startup olaraq da bərabər Kobiyadan şəhadətnamə aldıq. Sentyabrdan başladıq, resurs artıq noyabr ayında hazır idi, test mərhələsinə bıraxdıq. Noyabr ayından artıq yanvara qədər test mərhələsini keçirdik. Və həmən mərhələdə biz bir çox ölçümlər apardıq. Ümumən resursumuz nəydən ibarətdir? Şagirdlər həmən resursun içərisində öz dərsliklərə uyğun, sinif və fənlərə uyğun olaraq oradan suallar həll eləyərək mükafatlar qazana bilirlər. Yaxşı bir motivasiyadır sanki uşaqlar üçün. Təbii ki, yəni burada məsələ qazancı əldə eləmək deyil təbii ki. Yəni heç bir şəkildə bu qazancı qaynağı olaraq. Bu stimulaşdırıcı bir qatıdır. Təbii ki, yəni belə deyək də, kiçik hədəflər olmalıdır ki, biz həvəslənək. Kapitalizm dövrünün uşaqlarını ancaq belə amillərdən həvəsləndirmək olar. Siz çox haqlısınız bu baxımdan. Gəlin bu tətbiqi biraz da vizual və izahlı göstərək. Biz indiki pəncərədə sizin o tətbiqi təqdim edəcəyik. Bu tətbiqin daha nə kimi özəllikləri var? Ümumiyyətlə, bu funksiya necə işləyir? Nə kimi tətbiqin funksiyaları var? İndi bu görüntülər üzərində siz şərh eləyərsiniz, zəhmət olmasa. Aha, baxaq, maraqlıdır. Deməli, daxil oluruq. Proqrama. Mobil tətbiqin içərisində yuxarıda sıra, bal və coin hissələri var. Təbii ki, orada sıra şagirdin digər şagirdlərlə, yəni tətbiqdə olan digər istifadəçilərlə sırasıdır. Coin hər mərhələdən qazandığı coinlərdir, yəni müasir pul vahidi sayıla bilər. Aşağısında da təbii ki, siz siniflər görürsünüz. Siniflərin içərisində fənlərdir. Biz suallar da hazırlayanda... Necə, tarix sinifi, ədəbiyyat sinifi belə olur? Sinif, tutaq ki, üçüncü sinif. Üçüncü sinifin içərisində riyaziyyat, Azərbaycan, İngilisli bu formada. Anladım. Biz çalışırıq ki, suallar... Bilik səviyyəsinə görə, hə? Təbii ki. Çünki şagird girəndə qarışıq bir hadisə ilə rastlaşmasın. Xaos olmasın. Bəli. Şagird hər mərhələdə 5 sualı görür. 5 sualı cavablandırdıqdan sonra öz nəticəsini görür. Həmən nəticə əsnasında əgər müsbət olaraq cavablayıbsa, yəni sualları müəyyən faizin üzərində cavablayıbsa, oradan həm bal qazanır, həm də coin qazanır. Üzr istəyirəm, cavablar test şəklindədir, yoxsa? Bəli, bəli, test şəklindədir. 4 cavab təqdim olunur? 5 cavab təqdim olunur, bəzən doğru-yanlış suallarımız da olur, yəni dil öyrənmək üçün. Bizim qəbul imtihanlardakı kimi 4 səhv bir düzü aparmır? Burada səhv düzü aparmır, amma bal aparır. Bal aparır. Pul aparır, bu yaxşı olmadı heç. Bu da butlardan istifadə eləməsinlər deyə müəyyən butlara qarşı olaraq bunu eləyirik ki, şagird nəticədə digərləri ilə yarışa bilsin, yəni tətbiqin içərisində bir yarış gedə bilsin. Onda ümumi bir reyting var. Bəli, bəli, orada dahi sıralaması deyə bir modul var, indi onu görəcəksiniz. Həmən sıralamada şagird digər şagirdlərlə sıra fərqin görür, hal-hazırda neçənci sırada ümumi sıralama var. Bu yaşa görə, sinifə görə bölünür, yoxsa ümumi bir reytingdir? Ümumidir, orada çünki belə deyək də, hər kəsin
çalışabileceği sayda, yeteri sayda sual olduğuna göre orada haksızlık yoktur. Aha. Yani belə deyək, şagird gece gündüz orada çalıştı, öz kategorisine uygun suallar var orada. Aha. Birisinde qaranlıq kaldım. Mesela deyək ki, 5-ci sinif şagirdi girib 2-ci sinifdən hansısa bir çalışmanı eləsə, o bütün suallara doğru cevap verəcək ve onun coinleri kazanması rahatdır. Bu ədalətliliyi necə tənzim edirsiniz? Orada mesele nedir? Mesele odur ki, deyək ki, 1-ci sinif şagirdi, məsələn, götür ya 2-ci sinif şagirdi. 2-ci sinif şagirdi öz kategoriyasında keçdiyinə dair yeteri qədər sual varsa, 5-ci sinif ondan öncəki bütün suallara məhsuldur. Yəni belə deyək də, biz qəbul edəndə imkan verəndə 5-ci sinifdən də sual düşür, yəni düşməlidir. Şəmsdən bəy, bəs sizin qazancınız, marağınız nədədir burada? Bu maliyyələşdirilirmi kimsə tərəfindən, yoxsa məsəl üçün uşaqların gəlirini, daha doğrusu qazancını verəndə siz reklamdan mı əldə etdiyiniz gəlirdən eləyirsiniz? Orada məsələ nədir? Davamlı reklam üçün resurs axtarmayaq deyə biz platformanı bağlamışıq Google Ads reklamına. Bəli. Yəni hər mərhələni bitirdikdən sonra uşaq 5 saniyəlik məcburi reklama baxmaq məcburiyyətində. Öz nəticəsini görməzdən öncə reklama baxır. Aha. Ondan sonra reklam bağlayandan sonra nəticəsini görür. Bu təbii ki, yəni, platformanın tam ödənişsiz ola bilməsi üçün bu gəlir qaynağı mütləq şəkildə olmalıdır. Digər tərəfdən də yəni, bizim məqsədlərimizdən biri də, yəni hal-hazırda Azərbaycanda təhsil sektorunda hansısa kurs və yaxud hansısa müəllim bir reklam vermək üçün ciddi şəkildə Facebook-a, Instagram-a pul ödəmək məcburiyyətində qalır bir reklamı paylaşmaq üçün, bir kütləyə ulaşmaq üçün. Bizim burada məqsədimiz odur ki, biz bir il sonra, iki il sonra elə bir hala gələk ki, Azərbaycanda şagird toplumunu bir platformada cəmləşdirə bilək və xaricə valyuta axını olmayacaq da o vaxt. Yəni, hansısa müəllim və yaxud kurs reklam eləmək istəyəndə biz tam, belə deyək də, heç bir xərcimiz olmadan bunu eləyə bilərik. Niyə? Çünki bizim bildiriş göndərmə kimi və reklam göstərmə kimi funksiyalarımız var deyə. Deyək ki, sabah bir gün bizə təbii ki gəliri olacaqdır. Kimləsə əməkdaşlıq eləyəndə o ödəniş Azərbaycan daxilində dönəcəkdir. Amma günü bugün biz bu mobil tətbiqi belə reklam eləmək üçün məcburuq Facebook üzərindən və yaxud Instagram üzərindən eləyək. Bir dəqiqə, ödəniş demiş, ən böyük mükafat ödənişi, yəni nəqdi olaraq ödənişlər verilir bu fəal əlaçı şagirdlərə. Mükafatlandırma məsələsi necədir ümumiyyətlə? Orada dediyimiz şəkildə coin bölməsi var. Yəni şagird hansı ki sualları çalışdıqca qazandığı coinlər 10.000 coinimiz 1 manatdır məsələn. Şagird yığdığı coinlər cüzdan bölməsi var profilində. Oradan rahat şəkildə öz coin'in istənilən vaxtı manata dəyişdirə bilir. Yəni, üzr istəyirəm, bir doğru cavab bir coin'dir, yoxsa necə? Xeyr, hər mərhələnin sonunda onun verdiyi cavablara görə, 5 sualın üzərindən 70%-in üzərində olanda, məsələn deyək ki, 10 coin qazanırsa, 70%-dən 30%-ə qədər 5 coin qazanır və yaxud bir doğru cavab veribsə, coin qazanmır. Bu kimi məsələlər var orada. Yəni, çünki cüzdan bölümünə deyək ki, 10.000-ə dəyişir 1 manata, ora əlavə eləyir və sonra... Yəni, coinlər yığılır, deyək ki, 50.000 coin yığılıbdır, cüzdan bölməsindən sorğu göndərmə yeri var. Sorğu göndərəndə 2 cüz sorğu göndərə bilir. Ya ola bilsin ki, uşaq sorğu göndərə bilər ki, mən bunu təhsilim üçün xərcləmək istəyirəm. Yəni, hansısa müəllimin ödənişi qarşılığında bu coini istifadə eləmək istəyirəm. Ya o şəkildə eləyir, ya da ki, nəqd pul şəkildə bunu istəyir. Nəqd pul şəkildə seçimini eləyəndə kartın 16 rəqəmini göndərir, bizə sorğu gəlir və 2-3 gün içərisində ödənişlər ödənilir. Şəmsdən bəy, həm öyrənirsiniz, həm də qazanırsınız. Əla təşəbbüslə məşğulsunuz və sevinirəm ki, sizin fikriniz, ideyanız bizim gənclərimizin, uşaqlarımızın daha savadlı olmasına xidmət edəcək. Uğurlar sizə arzulayırıq. Əziz dostlar, nəzərinizə çatdıraq ki, efirimizin qonağı startapçı, IT mütəxəssisi Şəmsdən Əlizadə idi. Şəmsdən bəy həm də o Şəmsdən bəydir ki, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi tərəfindən bu il üçün 7 KOP subyektinə ilk startap şəhadətnamələri təqdim olunub və onları birini də qazananlardan biridir. Təbrik edirik, qoy təhsilimiz üçün, bizim nə bilim məktəblərimiz üçün, yeniyetmələrimiz üçün faydalı olsun.